Çempionata Türkiye'nin Antalya şehrinde keçirilir. Gələb uğrunda 36 ülkenin komandası mübarizə aparır. Respublikamızı turnirde Toğrul İdman Klubunun 10 üzvü təmsil edir. Onlar ümumi hesabda 5 kızıl, 2 gümüş ve 1 bürünc mükafatın sahibi olublar. Klubun prezidenti Rauf İbrahimov ötən çempionatda olduğu kimi bu dəfə də kempo ustaları arasında kızıl medala layık gördü. Bu yüksək nəticədir, düzdür. 4 il ərzində rəsmi nümayəndə olaraq Azərbaycanda kempo döyüş sənətini bu cür inkişaf etmək çox çətin idi. Amma çalışdıq, çünki bizə dövlət qurumları dəstək olmuşlar. Mən xüsusilə Gənclik İdman Nazirliyinin rəhbərliyinə, Şərq Döyüş Növlə Şurasının sədri Ülvi Zahidoğlu Quliyev cənablarına böyük minnətdarımı bildirirəm. Bundan sonra da çalışacağıq ki, idmançılarımız bu döyüş növü üzrə, kempo döyüş növü üzrə dünyanın hər bir yerində layiqincə təmsil olunsunlar. Azərbaycanın bayrağını yüksəltsinlər, himnimizi səsləndirsinlər. Finalda 4x4 dünya çempionu Patricio Pascoanın tam məğlubiyyətlə qələbə çalmışsın da və dünya çempionu oldun. Yarışa gəlməyimizə İdman Gənclər Nazirliyinə təşəkkürümü bildiririk. Şərq Əbəyəxə Döyüşlər Şurasına təşəkkürümü bildirirəm. Valideynlərimə, Rauf İbrahimli trenerimə təşəkkürümü bildirirəm ki, bizi belə yetişdiribdi. İki versiya döyüşü, həm Grafnik, həm də full döyüşdə. İkisindən də birinci yeri çıxdım. 4 döyüş keçirdim. Birinci döyüşüm Rumun oldu. İkinci döyüşüm Fransız, üçüncü döyüşüm Abxaz idi. Dördüncü də elə Obsipak qrupadan Rumun oldu. Ən güclü rəqibim idi. Hamısını unutdum, çempion. Federasiyanın məşqçiləri və valideynləri əmin olduqlarını bildirdilər ki, idmançılar qarşıdakı yarışlarda da yüksək nailiyyətlər qazanacaqlar. Bugün bizim ailəmizin şəxsən mənim böyük sevincli günümüzdür. Nəvəm Rüfət böyük qələbə ilə qayıdıb. Mən əminəm ki, o gələcəkdə böyük idmanda öz töhfələrini verəcəkdir. Ailəm adından, yaradılmış bir şəraitə görə rəhbərliyi təbrik edirəm. Hələ qələbələrimiz qarşıdadır. Bu nailiyyətlər Azərbaycan idmançılarına ümumi hesabda Rumıniya və Fransa komandalarından sonra fəxri üçüncü yeri tutmağa imkan verir. Bundan başqa, növbəti Avropa çempionatının noyabr ayında Bakıda keçirilməsinə də razılıq verilib.